Payız artıq özünü göstərməyə başlayıb. Səhər saatlarından yağan yağışdan sonra paytaxtın bəzi qəsəbələri gölməçiyə çevrilib. Səbəblər qaranlıq deyil və hər yağışdan sonra bu barədə danışırıq. Kanalizasiya infrastrukturunun olmaması hər yağışdan sonra belə bir mənzərə yaradır. Bəs problem niyə illərdir həllini tapmır? Elə bu sual da hər dəfə cavabsız qalır. Binəqədi rayonu 3-cü mədən ərazisində səhər saatlarından etibarən yağmağa başlayan yağışdan sonra məhəllədə yaranan vəziyyət göz qarşısındadır. Bu məhəllədə piyada gəzmək ayrı dərddir, avtomobillə hərəkət eləmək ayrı dərd. Bu vəziyyətin yaranmasının başlıca səbəbi isə kanalizasiya infrastrukturunun olmaması və yolsuzluq problemidir. Sakinlər deyir ki, bu gördüyünüz hələ nədir ki, siz bir də güclü yağış yağanda bura gəlin. Çay kimi axır su, maşınlar keçir, keçmək olmur. Çox hamısı sıçrayır, keçmək də olmur. Maşın saxlayırsan ki, səni aparsın oraya, astanovka. Biz qora çağırırıq, gələn yoxdur yollar, bax, bu gündədir. Aidiyyəti qurumlar müraciət eləmişsiniz? Neçə dəfələrlə elmişik, 20 ildir burada yaşayırıq. Yollar bizi elə yalanını bizi alladırlar, gedirlər. 20 ildir biz burada yaşayırıq. Hər dəfə deyirlər ki, düzələcəklər buraları, amma düzətmirlər. Bax, 2-3 dəfə bu kanaza sən gəldilər, dağıtdılar, dəfələrlə şikayət elədik, bəlkə də aylar çəkdi, pis günə qaldı bura. Gəlirsən o başa, gəlirsən bu başa, gəlirsən peridokunu dəyişməlisin. Kanaza xəttimiz də yaxşı deyil, camadır şotuna çəkdirib, yaman günlər. 90-cı ildən burada, mən 90-cı ildən belə görmüşüm bu yolu. Yağan yağışdan sonra Masazır qəsəbəsindəki əksər məhəllələrdə piyada hərəkət edəcəksənizə, bax, bu cür rezin uzun boğaz çəkmədən istifadə etməlisən. Əks halda gedəcəyin ünvana üstün təmiz halda çatmayacaqsan. Bununla yanaşı ərazidə ufunətdən də dayanmaq mümkün deyil. 10 dəqiqə yağış yağmıyıbdır, yəni bax, bu gündədir. İndən belə yağantılar başlayacaq. Bu bir saat, iki saat gözünü yumur, yağış dökəndə burada yaşamaq olacaq mı? Hələ indi buraya kim gəl? Sabah beş olanda buradan da belə çıxacaqdır. Kimə deyirsən, deyir mənlik deyil. Bilmirəm bu kimlikdir. Qayıq lazımdır buradan keçməyə. Səhər uşaqlar məktəbə gedir, hamısı palçığın suyun içindir. Biz heç nə eləyəmirik. Kanalizasiyaya pul yığırıq, biz düzəldirik, alınmır. Azərsu düzəltməlidir. Ya kim düzəltməlidirsə gəlsin eləsin də. Düzəldirik, beton tökürük, su yuyur aparır. Problemlə bağlı hər iki qəsəbənin bələdiyyəsinə müraciət etdi. Bildirildi ki, kanalizasiya sisteminin bərpası üçün aidiyyəti üzrə müraciət olunub. Azərsu Açıq Səhmdar Cəmiyyətindən də həmin ərazilərdə kanalizasiya infrastrukturunun olmadığı təsdiqləndi. Bildirildi ki, bu ərazilərdə iri şəhərlərin Birləşmiş Su Təchizatı Xidmətinin sifarişi ilə təchizat sisteminin qurulması məqsədi ilə müvafiq layihə sənədləri hazırlanıb. Layihənin icrası isə mərhələli şəkildə aparılır. O ki, qaldı bəzi sürücülərin yağışlı havada piyadaları nəzərə almadan onların üzərinə palçıqlı su sıçratmasına İnzibati Xətalar Məcəlləsinə görə həmin sürücülər üçün 40 manat məbləğində cərimə nəzərdə tutulur. Məhəmməd Hacızadə, Farid Cəlloğlu, ATV Xəbər.